Bu ariflerden biri geçen söz deyirdi. Havalimanın aeroportu tez-tez təmizləyərlər. Niyə görə? Çünki orada gəlsin, təyyarı rahat əyləşsin, maniyyə törənməsin balaca daşlardan. Onlar da maniyyədir samolyot, təyyarəçin. O alim deyirdi ki, insan da gərək öz qəlbin tez-tez saflaşdırsın ki, o ilahi mənalar orada otura bilsin. Amma başqa bir arif belə deyirdi. Deyirdi, güzgünü, aynanı nə qədər yaxşı təmizləsin, orada camalın aydın görünər. Ürək aynavı da həmişə o cür cilala, güzgü kimi, ayna kimi təmiz eləginən ki, yarın camalı ora aydın düşsün. Qəlb elə bir dən aynadır, güzgüdür. Sadəcə bu güzgüyə bizim şəklimiz düşür, amma ora isə Allahın cəmalı düşür, Allahın təcəllisi olur.